Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. 35 min manatla satışa çıxarılmış 3 otaqlı həyət evimizlə tanış edirəm sizi. Qeyd edim ki, satışda 3 otaq evlərimizin, deyərdim ki, ən münasib qiymətə təklif olunanıdır. 35 min manata adətən 2 otaqlı evlərimiz satışa çıxır, amma bu evimiz 3 otaqdan ibarətdir. Sənət, qupca, kommunallar, qaz, su, işıq. Hər birisi mövcuddur. Gördüyünüz kimi qonaq otağımızın pəncərəsi evimizin öz həyətyanı sahəsinə açılır. Qeyd edim ki, videonun irəliyən dəqiqələrində həyətyanı sahəsini də göstərəcəm sizə. 569 nömrəli avtobus dayanacağına yaxın bir ərazidə yerləşir. 6 nömrəli məktəbli yaxın ərazidədir. Belə bir yataq otağımız var. Gördüyünüz kimi evimizin isidilməsi üçün kombi xəttləri çəkilib. Digər ikinci yataq otağımız evimiz ümumilikdə. Bir daha deyim ki, 3 otaqdan ibarətdir. Kommunalları hər birisi qaydasında. Mətbəxi gördüyünüz kimi. Və sanitar qovşaq. Qeyd edim ki, sanitar qovşağın da aksesuarları quraşdırılıb, tam hazır. Evimizin xudmani bir həyətyanı sahəsi var. Baxın, belə bir həyətyanı sahəsi. Evimiz yerləşir Abşeron rayon Masazır qəsəbəsi 569 nömrəli avtobus dayanacağına yaxın. Qiymət, stat qiymət 35 min manat. Təbii ki, real alıcılarımıza endirimdə olunacaq. Ətraflı məlumat üçün 070-330-90 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.